izləyicilər, salam aleykum, hər vaxtınız xeyir olsun. Saray qəsəbəsində saray kimi qiyməti ideal 78 min manata Nazım marketin arxasında mətbəx mebeli, stolüstü qazına kimi hər bir şey ideal səviyyədə, kombinin xəttlərinə kimi qoşa daşla ümumi sahəsi 1.3-dür ya 1.5 sot yarımın içində. Sizə bir dənə 10 daşın üstünə ideal bir dənə ev təqdim eləyirəm. Mətbəxdən başlamışam. Amma bir dənə qardaşımdan xahiş eləyim, bir dənə dəhliz hissəsindən bir dənə giriş eləsin. Bax, bu evi sizə çöldən də göstərəcəm. Evin giriş hissəsidir. Koridorunda bax, görürsən hamısı. Kulçatorlarına kimi hər bir şey hazır vəziyyətdə. Mətbəxi gördün də. Maşallah olsun, zala bax. Patolokunda bax, gizli işıqlarına kimi, karnizinə kimi hər bir şey yığılıb. 78 min manat paket kupça. İpotekaya yararlıdır. Birbaşa ipotekaya yararlı evdir. Bu evdə detski söhbəti yoxdur da. Yığışdırın bu söhbəti. Qardaşımız elə bir dənə ev çıxardıb. Pəncərə altının mərmərinə kimi. A, gəl, gəl, gəl sənə ev göstərim. Maşallah olsun. Bax, ikinci yataq otağı. Hər bir şey hazırdır ya, hər bir şey. İndi bir dənə video saxlayıram, qarajına kimi göstərim sənə. Bax, bir daha sanitar qovşağında çəkim sənətin, hamam aksesuarı da yığılıb. Yox de sarayda bu qiymətə. Hər şey hazır vəziyyətdə. Gəl aşağı. Hörmətli izləyicilər, bax evimizin çöldən görünüşünü göstərdim sizə. Bax bu qapıdan içəri girişə baxacaqsınız. Amma qapıdan içəri girişdən qabaq birinci gəl sənə bax belə evin altını təqdim eləyim. Laqaları 5.20-dir. Bax hamısı öz qaydasında. Bütün evinin altının hər bir otağına işıq çəkilib. Hər bir şey hazır vəziyyətdədir. Bax gözəl insan. Gəl buraya, gəl burada. Qapıdan öşkürük ki. Bax gözəl insan. Evimizin həyətini gördüyünüz ki, ablisovka ilə, aqla ilə döşənilib hər bir tərəf. Bax, nərdivanın barlarına kimi hər bir şey hazır vəziyyətdədir. Hələ plus evimizin hər bir tərəfindən bax, məsafə tərtəmiz 60 saat evin buradan arxasına kimi, mərkəzi kanalizasiya sisteminə kimi ideal səviyyədə göstərilib. Qoy görək bəli buradan. Allah, su nağar ra. Əlaqə saxla da, gəl. Salam aleykum.